Xəbər verdiyimiz kimi artıq bir neçə gündür erməni silahlı birləşmələrinin Qarabağda törətdikləri davamlı təxribatlara qarşı Azərbaycan ordusu antiterror əməliyyatına başlayıb. Qisas adı altında aparılan əməliyyatlarda əsas məqsəd terrorçuları torpaqlarımızdan çıxarmaq və sülhü bərpa etməkdir. Müdafiə Nazirliyi artıq bəzi ərazilərin nəzarətə götürüldüyü barədə açıqlama yayıb. Açıqlamada deyilir, Azərbaycan ordusunun bölmələri tərəfindən ərazidə aparılan dəqiqləşdirmələr nəticəsində buzluq dağı və onun ətrafındakı əsas yüksəkliklər ordumuzun nəzarətinə keçib. Hazırda sözü gedən ərazilərdə Azərbaycan bayrağı dalğalanır və üstünlük tam olaraq Azərbaycan hərbiçilərinin əlindədir. Əhsən Azərbaycan əsgəri, daima irəli.